tortağın üstünde ya. Tırhan palan üstünde ya da ne bir sürü tortağın üstünde ya da. Kanalımıza Gedəbəy rayon Maarif kənd sakini Aynur İsmailovanın az yaşlı övladı müraciət edərək bildirir ki, onlar çöl şəraitində cırıq palatkada yaşadığını və baxımsız vəziyyətdə olduğunu bildirir. O deyir ki, onun xəyalı polis olmaqdır. Lakin bunun üçün onların heç bir şəraiti olmadığını, maddi imkanları olmadığı üçün isə təhsil belə ala bilmədiyini deyir. Həqiqətən də gördüyümüz mənzərə bizi çox təsirləndirdi. Görəsən, aidiyyatı qurumlar nəyə görə bu ailəyə öz yardım əlini uzatmır? Axı o məmurlar vəzifəyə təyin ediləndə xalqa xidmət etməli olmaları deyilir. Və bunu hər çıxışında ölkə başçısı İlham Əliyev də vurğulayır. Bəs nəyə görə bu sözlərə biganəlik nümayiş etdirilir? Ümid varıq məsələ ilə bağlı aidiyyatı qurumlar tez bir zamanda öz yardım əlini bu göz yaşlı balaya uzadar və öz dəstəyini verər. Boru torpağın üstündə ya, tırxan palan üstündə ya da ne bir sürü torpağın üstündə ya da indi bunun üstündən su axır təpəmizdən aşağı. Çıxat ya isti palazda yatan ne bir soyuq yerdə yatır. Onun pulu var, gedir hələ pensiyada alır, məktəbdə də yürür ama heç bir işimiz yoxdur. Bir gün fəhləni olanda 5 gün 10 gün olmur, mamama ne iş vermirlər, indi heç nə yer bilmir, acı. Özəyimizi bizə qaytarın, nə olar. Nə olar bizə qaytarın. Anı nənə, biz uçuq öyümüzü istəyirik, nə olar. Nə olar o uçuq öyümüz, orada aç suq da qalsaq istəyirdi yerimiz. İndi isə soyuq yerdə qalıq, indi məktəbə də gedəmirik. Mən polis olmaq istəyirəm, onu da ola bilmirəm. İndi ham məktəbə gedəndə mən boynu hamıya baxıram. Mən məktəbə gedmək istəyirəm, evimi geri istəyirəm. Nə olar bizə evimizi geri verin, nə olar. Nə olar evimizi geri verin. Mən evimi istəyirəm, nə olar. Nə olar, heç azısız, zadı yoxdur mu, bizə evimizi geri qaytarın. Heç kim köp eləmir, nə falsarım yoxdur, indi böreklərim ağlayır. Sabahdan aşama kadar o böreği alırsın da ben can çektirem burada. Ama istifalat olan da benim oldu. Niye olmur? Babamı işine verdim ben de demirde. Gedirem babam bir iş aktar babamın işi de olmur. Niye vermirler? Niye? Biz burada kalmaya layık idim. Bu uşaklar istifalat da yatır sütü yemek yiyin ama bizim boğazımıza ne bir kuru çörek geçmir ben de bir şey. Evimizi, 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 evimiz